Bizim dəyərli tamaşaçılarımız, hörmətli tamaşaçılarımız yenə də nahardan əvvəl verilişi sizlərin evlərinizin qonağıdır. Biz çağırılmamış qonaq olur ki, Lider televiziyasını açılırsa, deməli bizi efirdə görmüş olacaqsınız. Və izləyəcəksiniz bizi düz 1 saat boyunca, çünki səhər çağında da anons etdiyim kimi bugün çox maraqlı menyumuz olacaq və eyni zamanda mövzumuza rəng atmaq üçün, mövzumuzu çək-çövür eləməkdə bizə kömək etmək üçün çox maraqlı insanlar dəvət eləmişik bura. İstəyirəm elə sıra gəlmişkən, yeri gəlmişkən onları sizin hər birinizə təqdim edeyim. Əməkdar incəsənət xadimi, bəstəkar Tahir Əkbər. Tahir müəllim, xoş gəlmisiniz. Xoş gəlmişsiniz. Və Kafe Park restoranının baş aşbazı Arzu xanım yenə də mənimlə bərabərdir. Arzu xanım, siz də xoş gəlmişsiniz. Çox sağ olun, təşəkkür edirəm. Əhvalınız necədir? Əla. Arzu xanım, anons edək zəhmət olmasa bu gün tamaşaçılarımız üçün nə hazırlayacaq? Deməli, bugünləri bizim alma piroqumuz olacaq. Təbii ki, bunu da deyəcəm. Təzə tər salatlarımız olacaq. Elə bir bişməmiş salatlarımız olacaq birini. Bir də göbələkli salatımız olacaq. Pendirli göbələkli salat olacaq. Çox gözəl və tamaşaçıların nəzərinə çatdırmaq istəyirəm ki, bugün biz çörək itirən çörək tapmaz mövzusunu sizin və qonaqlarımızın ixtiyarına verəcəyik. Beləliklə 510-38-06 saylı telefonumuz sizin ixtiyarınızda da zəng vurarsınız bizim canlı efrimizə və təbii ki, öz fikirlərinizi bildirərsiniz. Tahir müəllim, sizə də xoş gəlmişsiniz deyirəm. Sizin əhval ruhiyyəniz necədir? Çox yaxşıdır. Sizi görməkdə mən çox məmnunam. Yəni ki, belə verilişdə mən ilk dəfəyəm. Çörəklə bağlı, yəni ki, yeməklə bağlı. Amma bizim ruzumuzu Allah sağa özü göndərir. Yəni, ruzu olan yerdə həlbəttə ki, xeyr dua da var, hər şey var. Və sözsüz ki, bu mövzu ətrafında yəqin ki, biz danışacaq, bəli. Və mövzunun suallarına keçid almamışdan öncə istəyirəm ki, bugünümüzün çox maraqlı musiqili qonağını İlqar Sahili dəvət eləyək. Onun da gözəl musiqisini eşidək, sonra söhbətimizi davam etdirək. Buyurun. Sadəttir, mehribanlıq sadəttir.
Təşəkkür edirəm. Çox sağ olun. Çox gözəl papır idi. Neçə dəqiqə idi bu İlqar müəllim, hə? Neçə dəqiqə idi? Mikrofon tutun zəhmət olmasa. Təxmini 1-5 dəqiqə olar. Çox gözəl papır eləmiş, deyilmi Tahir müəllim? Tahir müəllimi görməyə çox şadam bizim gözəl bəstəkarımız. Siz də xoş gəlmişsiniz. Bilirsiniz, İlqar Sahili mən salamlayıram. Yəni ki, çoxdandır biz görüşmürük, amma həməşə İlqar bəy nə bax fərqləndirir? Repertuarda oynaq mahnılar olsa da zövqlə seçilmiş mahnılardır. Çox sağ olun. Bizim o ötən illərin inciləridir bu mahnılar. Və ona yeni bir naxış gətirir İlqar bəy. Yeni bir nəfəs verir. Çalışıram ifa ilə haradasa Elval Ruhiyyəni qaldırım. Bayağı heç vaxtı mahnı rast gəlməz. Çox sağ olun. Tamaşaçımız var telefon xəttində. Mövzumuza münasibət bildirmək istəyir. Böyük məmnuniyyətlə qəbul eləyək. Alo. Sabahınız xeyir olsun. Hörmətli insanları salamlayıram, sabah xeyir deyirəm. Sabahınız xeyir olsun. Pişirdikləri üzərinə uşuzanlıq olsun. Çox gözəl dekor vurur xanım orada. Təşəkkür. Özləyə qalanda mən həqiqətən də bu həyatda yaşayırıqsa, biraz elə bil yaşımız var da, görmüşük həyatda, yaxşılıqlarda, pisliklərdə. Kimə yazdığımız gəlib, kimə çörək vermişiksə, həmişə o bizə qarşı olub da, ya üzümüzə hörmətsizlik eləyib, ya çörəyimizə haram qatıb. Mənim yoldaşım da məndə Allah adamı idi. Hə, Allahın öhdəsinə buraxmışıq. Allahı bilsin, özü bilsin. İndi nə gəlirsə, əslində biz balaca yaşlılıq eləmişik, bəli xanım. Adınız nə oldu? Mənim adım Solmaz xanımdır. Aha, Solmaz xanım, onda nəticə itibarilə belə çıxılır ki, çörək itirən çörək tapmaz. Bəli, yəni sonra xeyir tapır o sizin çörəyinizi itirən belə bir yətdə. Mən ona nə halallıq vermirəm, nə haramçılıq demirəm.
Sadəcə Allahın öhdəsinə atıram. Axırda o yenə gəlir üzü qara, baş aşağı. Həm mənim yanımda xəcalətdir, həm Allahın yanında xəcalətdir. Mən arzu edərəm ki, elə belə insanlar olmasın. Təşəkkür edirəm. Çox sağ olun, Solmaz xanım. Təşəkkür edirəm. Hörmətli tamaşaçılar, siz də 510-38-06 sayılı telefon vasitəsilə bizimlə əlaqə saxlaya bilərsiniz. Arzu xanım, piroqumuzu artıq hazır elədiniz. Zəhmət olmasa tərkibin deyək. Deməli, çox asan bir tərkibi var. Bir stəkan yarım un, 2 ədəd yumurta, 150 qram duru yağ, yarım stəkan qatıq, 1 çay qaşığı qabartma tozu. Bunlar hamısı möhkəm qarışdırılır. Qarışdırılandan sonra bunun üzərinə yarım stəkan, hardasa bir 100 qramla çox, alma şirəsi. Kim istəsə evdə şirə çəksin, kim istəmirsə yəni, hazır şəklində, yox, yoxsa almanın şirəsi, soklar. Kim istəsə də maqazindən alınma sokdan istifadə eləyə bilər. Üzərinə tökürük, biraz qarışdırılıq, formaya isti, biraz forma isti olur, yağlanır forma. Yağlanır, sonra üstünə un səpilir, üstünə kalqa kağızı qoyulur və həmin bu xəmir üzərinə tökülür və gedir sobaya. Haradasa bir 15-20 dəqiqə hazır olur, bəli. Hazır olur, sadəcə qapısını açıb vurmasınlar, elə orta xoda qoysunlar, həm altı, həm üstü bişəcək. Biraz biskvit kimi olur tərkibi, içi biraz deşikli olur. Bax, beləcə üstünə alma cemi ilə bəzədik. Bizdə burada bir dekor var, deməli almanın, yaşıl almanın qabığıdır, şəkər tozunun pudrasıdır, bəli. Üzərində, bax, ondan qarışdırılmış bir paketlərdə satılır, bəli, ondan bəzədik, biraz karamel vurduq üstünə ki, dadına görə. İkinci nə olacaq? İkinci salatımız, deməli, kələmdir, qırmızı kələm, ax kələm, təzə kök, qaynadılmamış çıxundur, bir də turşu xiyar, biraz da yağ əlavə edəcək, salat olacaq. Sonra olacaq, deməli, bizdə göbələkli pendirli salat, deməli, haland pendiri olacaq, turşu göbələk, yumurta, kartof, toyğun filesi, təzə xiyar, kök. Bir də pomidorun qabı olur, bəli. Bir daha xatırladam, hörmətli tamaşaçılarımız üçün. Və istəyirəm ki, yenidən üzümü tutum qonaqlarımıza. Tahir müəllim, çörək itirən çörək tapmaz. Bəli. Təbii ki, axsaqqal fikri çox maraqlı olacaq. Bilirsiniz, bir başqa bir ifadə də var, çörək dizi üstündə. Yəni, bunlarda bir oxşarlıq var. Yəni, bilirsiniz necədir, o adam ki, yaxşılıq edir, o əvvəldən fikirləşmir ki, nəticəsi nə olacaq, deyir, yaxşılıq elə at dəriyə, bağlı bir məsələ xalq biləcək. Və sözsüz ki, naxərəf çıxanda o adam, yəni, əlbəttə ki, o insanı sarsıdır. Amma son nöqtədə, yəni, bilirsiniz necədir, o yaxşılıq Allahdan gəlir, o Allahın buyruğudur, kiməsə həkk olunur ki, sən bu adama bu işi görməlisən. Və sözsüz ki, biz onu gəlin Allahın öhdəsinə bıraxaq. Yəni, o bəyək xanım yaxşı söz istəyir ki, mən ona nə nəhrət oxuyuram, nə səhir. Rəhmət oxuyuram, bəli. Yəni, vaxt keçər, zaman keçər. Amma bir dənə mən sizə bir gülməli olsa da, belə deyim ki, deyirlər ki, əlimin duzu yoxdur. Bu elə bir hamısı bir silsilə fikirlərdən əmələ gəlir. Mən də bir dəfərdir ki, deyim ki, valla mənim əlimin duzu yoxdur. Nə qədər bax, mən eləmişəm, yəni həmin o naxərəflər çıxıbdır. Deyir, bir siz niyə görə əlin yüngüldür? Deyirəm ki, mənim əlimin duzu yoxdur. Ona görə ki, deyir, duz deyir gedəndə əl yüngürləşir. Ona görə indi bilirsiniz, heç kim bəri başdan bilməz ki, o adam necə olur? Sən öz yaxşılığı eləməlisən. Bəli. O onun qanacağına. Bilər, genə də deyirəm, o vaxt və zaman sözü. Amma bəla oldu ki, adam təkrarən o, yəni, yaxşılığı bir ona həyat dərs verəndən sonra da genə də o həmin hərəkəti qayıdır, genə naxarəf çıxır. Danışarıq, Tahir mənim, davam eləyək. İlqar mənim, sizin də fikirlərinizi alacaq. Mənim təşəkkürüm var, böyük məmuniyyətlə mən tamaşaçılarımız haqqında, tamaşaçılarımıza daha doğrusu poizis haqqında məlumat vermək istəyirəm. Eviniz üçün soyducu alarkən mütləq qənaətçil və sakit rejimdə çalışan poizis soyducularına üstünlük verin, hörmətli tamaşaçılarımız. İllərdə alıcıların rəqbətini qazanmış poizis soyducuları, rəng çaları və müxtəlifliyi ilə göz oxşuyur, gümüşü, zoğalı, ağ, qara, qızılı rəngili poizis soyducuları evinizin dizaynına çox asanlıqla uyğunlaşacaq, mətbəxinizə inanılmaz enerji və gözəllik bəxş eləyəcək, həmçinin də qidalarınızın təzə və
tər qalması üçün sizə əsl yardımcı olacaq. Fərqliliyi və orijinallığı sevən xanımlarımız isə həm görünüşü, həm də yüksək funksionallığı özündə cəm eləyən şəkilli pozisləri seçə bilərlər. Onun qeyri-adiliyi üzərində Swarovski qaşlarının və gözəl əl işlərinin olmasıdır. Hörmətli xanımlarımız və bəylərimiz, pozisdən ekskluziv təklif var. Belə ki, pozisin peşəkar rəssamlarına soyuducularınız üzərində maraqlı rəsimlər sifariş verə bilərsiniz. Şimal soyuğunun əfsanəsini siz də öz evinizdə hiss eləyin. Qısaca reklam arasından sonra nahardan əvvəl görüşürük. Yeni nəslin texnikası, təkrar olunmaz dizayn, hər bir elementin mükəmməlliyi. Pozis, şimal soyuğunun əfsanəsi. Darıxıram, yenə sənsiz bu axşam.
sənli dünyada sənsiz qalmışam. Darıxdım, darıxıram, yenə sənsiz bu axşam. Bu sənli dünyada sənsiz qalmışam. Darıxdım, darıxıram, yenə sənsiz bu axşam. Bu sənli dünyada sənsiz qalmışam. Darıxdım, darıxıram, yenə sənsiz bu axşam. Bu sənli dünyada sənsiz qalmışam. Sənli dünyada sənsiz qalmışam. Bu sənli dünyada sənsiz qalmışam. Təşəkkür edirik gözəl İpay üçün. Xoşumuza gəldi mahnı. Əla. Nadir Əzimovun bəstəsidir və onun vaxtı ikən bizim gözəl müğənnimiz Rüfət Mehdi ifa edib. Allah gənə rəhmət eləsin. Ancaq mahnı yaşamalıdır. Təbii ki, və onu yaşadan var. Mən fürsətdən istifadə edib mənim dostum, həmkarım Nadir Əzimova buradan salam göndərirəm. Çox sağ olun. Çox gözəl. Və istəyirəm ki, Arzu xanım, keçi dalım, çünki artıq üçüncü salatımızı, ikinci salatımızı hazır elədiniz, deyilmi? Bəli, deməli, bir ədəd çuğundur, bişməmiş çuğundur, çorqadan keçirilir, biraz dinlənilir, suyu qurulur özünün. Biraz, bir iki ədəd kök, o da sürkəcədən keçirilir, yarım elə bir ki, bir kələmin dörddə biri qırmızı, hissəsi, bir kələminin dörddə biri hissəsi ağ kələm. İki ədəddə turşu xiyar. Suyu sıxılır, o da xırda-xırda doğranılır. Bax, beləcə qatılır. Biraz ya cəfəri, ya keşniş, ya kahı, hansı göğərtlərdən əldə varsa, olur. Biraz, bir iki üç qaşıq da yağ gedir. Amma qırmızı kələmlə ağ kələmi doğrayandan sonra üzərinə yarım çay qaşığı duz əlavə edib, möhkəm sıxılır. Möhkəm əzilir, kələm biraz əzilsin. Bax, belə bir salat əmələ gəlir. İkinci salatımızda, deməli, kartof sürkəcdən keçirilir, mayonezlənir. Üzərinə turşu göbələk, üzərinə yumurtanın ağıl sarı ikisi bir yerdə, kök, təzə xiyar, qat-qat bu verici, pendir, orta qatında pendir var. Hər qatın üzərində. Bəli, pendir var, yenə hər qat, indi pendiri yenə istifadə edəcək. Bəli, sonda biraz bəzənəcək. Oldu və istəyirəm ki, mən tamaşaçılarımıza bir daha xatırladım ki, bugünkü mövzumuz belədir. Çörək itirən çörək tapmaz. 510-38-06 sayılı telefonumuz sizin ixtiyarınızdadır. Buyurun, canlı efrimizə zəng vurun və öz fikirlərinizi bizimlə paylaşın. İlqar mənim, siz nə münasibət bildirin mövzumuza? Bilirsiniz, doğrudan da çörək müqəddəsdir. Onu itirmək olmaz. Duz çörək müqəddəsdir. Və bu həyatda ümumiyyətcə, Tahir müəllim qeyd etdi, bizim çox hörmətli axsaqqalımız ki, bu həyatda bumerangdır. Necə ki, qayıdır. Yaxşılıq elədən qayıdacaq. Pislik elədən təzədən qayıdacaq sənə. Ona görə həyatda yaxşılıq eləmək lazımdır. Bəs duz çörəyi itirmək olmaz. Duz çörəyi müqəddəsdir. O insanla ki, sən duz çörəyi kəsmirsən, həqiqətən, əgər əyləşmirsən onunla bu duz çörəyə, o insanla duz çörəyi kəsirsənsə, deməli, münasibət olmalıdır. Sən bilməlisən ki, sən bu duz çörəyi tapdalaya bilməzsən. Haradasa bir qəzəl də var, o köynə qəzəllərdən Əzrail gəlir can almağa, insanın canına. Amma deyir ki, yaxşı canımı alarsa bir duz çörək kesək. Duz çörək kesəndən sonra Əzrail deyir ki, mən çıxıb gedirəm, deyir, mən sənə duz çörək kesmişəm, mən canımı alamıyorum. Hətta Əzrail belə qapdalamır o duz çörək. Belə, haradasa belə bir rəvayət qəzəl olub. Demək istəyirəm ki, onu da mənim atam yazıb o qəzəli, onu da qeyd eləmək istəyirəm. Sahil təxəllüslü, Məmməd Əli Sahil. Doğrudan da müqəddəsdir, duz çörəyi tapdalamaq olmaz. Arzu xanım, siz də çox qısaca zəhmət olmasa mövzumuza münasibət bildirin. Sizcə, yəni çörək itirən çörək tapar? Yox, tapmaz. Siz necədir, Səidə xanım? Əgər hər hansı bir insan duz çörəyi kəsməsənsə, onu axıra qədər kəsməlisən. Bax, belə bir şey deyə bilərəm. Çünki mənim özümdə elə bir hal var. Hal-hazırda bu dəqiqədə o halı hallandırıram. Kimsə mənə desə ki, o adamın yanında qalma, çıx, get, belə, mən deyirəm, yox, mən onunla duz çörək kəsmişəm, o mənim əlimdən tutubsa, mən onu necə atdım, gedim. Bax, belə-belə işlərim də var. Bir də çox maraqlıdır ki, insanlar bu şəxsi münasibətinə görə, mənim tutaq ki, Tahir müəllimə münasibətim pisdirsə, öz yaxın ətrafıma da deyirəm ki, yox, məsəl üçün, o ilə münasibət bəsləməyim, pisdir filan. Və mən böyük
Ben təbii ki, böyük məmuniyyət hissi ilə poezi soyuducuları haqqında bir daha məlumat vermək istəyirəm. Hörmətli tamaşaçılarımız, eviniz üçün soyuducu alarkən sakit və qənaətçil rejimdə çalışan poezi soyuducularına üstünlük verin. İllər dalcıların rəğbətini qazanmış poezi soyuducuları rəng çaları və müxtəlifliyi ilə göz oxşuyur. Gümüşü, zoğalı, ağ, qara, qızılı, rəngli poezi soyuducuları evinizin dizaynına çox asanlıqla uyğunlaşacaq və mətbəxinizə inanılmaz gözəllik və enerji bəxş eləyəcək. Həmçinin poezi soyuducuları sizin mətbəxinizə yerləşdirdiyiniz məhsulların təzə tər qalmasına xidmət eləyəcək. Fərqliliyi və orijinallığı sevən xanımlarımız isə həm görünüşü, həm də funksionallığı özündə birləşdirən poezi soyuducularına üstünlük verirlər. Poezisin ən gözəl və ən fərqli xüsusiyyətlərindən biri odur ki, onun üzəri Swarovski qaşları ilə və xüsusi əl işləri ilə bəzənib, siz hal-hazırda təbii ki, bunu efirdə də, ekranda da görürsünüz və pozisinin ekskluziv təklif var bizim hörmətli tamaşaçılarımız üçün. Pozisinin peşəkar rəssamlarına soyuducunuz üzərində maraqlı rəsimlər sifariş verə bilərsiniz. Odur ki, şimal soyuğunun əfsanəsini siz də öz evinizdə hiss edin. Və hörmətli tamaşaçılarımız, əgər nahardan əvvəl verilişində isə cürbəcür təamlar bişirilirsə, bunun orqanizmimiz üçün xeyirli və xeyirsiz tərəfləri də var. Təbii ki, indi biz təzətər məhsullardan istifadə edirik ki, sözün həqiqi mənasında tamaşaçılar üçün yararlı olaq, amma ki, evində bundan istifadə edən və eləməyən insanlar da var. Odur ki, bizim hər birimiz müəyyən xəstəliklərimiz var ki, çalışırıq onu xalq təbabəti yolu ilə aradan qaldıraq. Ona görə də biz nahardan əvvəl verilişində bildiz ki, ötən həftələrdə də sizə Səyyad Loğmanın çox dəyərli fikirlərini təqdim elədik. Bugün də yenə Səyyad Loğmanın sizin üçün dəyərli və xüsusi fikirləri olacaq. Mən sizin hər birinizin nəzərinə çatdırmaq istəyirəm ki, əgər siz Səyyad Loğmanla əlaqə saxlamaq istəyirsinizsə, şəhər telefonlarından 012-441-2664, mobil nömrədən isə 050-689-70-06 saylı telefon vasitəsilə zəng vurub əlaqə saxlaya bilərsiniz. 28 may metrosunun yaxınlığında yerləşir. Daha dəqiq desəm, Füzuli küçəsi 79 ev 24/23. Odur ki, siz də Səyyad Loğmanın faydalı məsləhətlərindən yararlana bilərsiniz. İndi isə baxaq zəhmət olmasa. Qaraciyərin daşlaşması olur. Qaraciyərin özündə exnokok olur. Qaraciyərdə soyuqluq olur. Damar tutqunluğu olur ki, orada qan yaxşı işləmir. Qaraciyərdə böyümə olur, şişkinlik olur. O da ödlə bir yerdə qarışıqdır. Öd görürsən ki, yaxşı işləmir, ağzacı dadır, onlar halsız olur, rəngində sarılıq olur, gözündə sarılıq olur, yaxud da onun bədənin özündə sarılıq olur. O, soyuqdan əmələ gələn xolestitdir. O, ödün özünün əlamətləri, öd kisəsinin qalınlaşması olur, ləmbilə olur, öddə qum olur, duz olur, daş olur. Öd kisəsində daşın ərinməsinə də biz dərmən düzəldib veririk. Bax belə, bu dərmənlərdən içir, öd kisəsinin daşı əriyir, ərinməyə də söz veririk. Bu, bitki məhsuludur. Bitki məhsulundan hazırlanmış dərmənlərə 100% biz söz veririk. Burada bu öd kisəsinə, qara ciyara aid, bax bu yağlardan veririk. Bu yağların özündən içir, birini axşam, birini sabah. Qara ciyarda piyləşmə, qara ciyarın soyuqluğu, qara ciyarın düyünləri, qara ciyarın böyüməsini hamısını aradan götürür. Bu məhsullardan ödə veririk, ödün acılığını, ödün soyuqlamasını, ödün ləmbiləsini, ödün əlamətlərinin hamısını götürür. Bu bitkilərdən hazırlanır, bitki məhsullarıdır, çox qüvvəli, çox güclü, özdə 100% söz verirəm bu bitkilərin keyfiyyətinə. 100% qutaracaq. Qara ciyar öd kisəsində olan əlamətlər. Bu öd kisəsinin, qara ciyarın bitkiləridir. Bu bitkilər, təbii bitkilər baxır hansı xəstəliklərə. Bəzən qara ciyarda qan az gedir, piyləşmədə, soyuq dəymədə. Baxırsan, tutqunluq olur. Onların ağırlarını götürür, onları o xəstəlikləri 100% qutarır. Böyrəklərdə duzlaşma olur, böyrəklərdə büzüşmə olur, böyrəklərdə daş olur, böyrəkdə kreatin olur, azot olur, böyrək ağrıları olur, böyrək bel ağrıları olur, qarın nahiyələrinə ağrılar verir. Bax, bunları biz
bu otları veririk, qaynadır, içir, böreğin duzu 2 günə, 3 günə gəlir bankalara tökülür. Bəzən 10 günə qədər insan orqanına duz təmizlənir, bəzən elə insan var ki, duzu çoxdur, 20 günə qədər təmizlənir. Onun da duzunun təmizlənməyinə, daşının təmizlənməyinə 100% söz veririk. Börəkdə olan daşları əridir. Bax, bu qumu əridir, daşı əridir, duzu əridir. Börəyin üstü vəz olur, börəkdə çatışmamazlıq olur. Bunun hamısını, bax, bu bitki məhsulları 100% əridir, qutarır. Yenə də börəyin üstünə agər, bax, bu yağlardan veririk. Daşın ərinməsinə bu yaxmadan qoyur. Bax, bax, belə bir yaxma. Da, bu yaxmalardan da, bu yağlardan da börəyin şəraitinə, vəziyyətinə asılı olaraq biz bunları veririk, təyin edirik. Hamısı bitki məhsullarıdır. Bitkidən hazırlanmış dərmənləri gücünlə insanları börəkdə, öddə, qaraciyərdə olan ağrıları götürür, o xəstəlikləri qutarırıq. Qısaca bir aramız var, fürsətdən istifadə edib mən. Təbii ki, sağlamlığın studiyasına bağlanmaq istəyirəm və bizi hər zaman orada gözləyən gözəl aparıcı Laləni eşitmək istəyirəm. Lalə, hər vaxtın xeyri olsun, necə dəhval ruhiyyən? Sabahın xeyir olsun. Əhvalım çox yaxşıdır. Şükürlər olsun, maşallah. Bütün tamaşaçıları da arzu edirəm ki, əhvalları hər zaman yüksək səviyyədə olsun. Sizin səhhətdə bu gün nələr olacaq? Bu gün nələr olacaq? Bugün biz demək diş əti çəkilməsindən, çəkilmənin səbəblərindən danışacağıq. Həkimimiz stomatoloq olacaq. Birinci yarım saatimizdə, ikinci yarım saatimizin qonağı isə həkim ginekoloq olacaq. Və biz bugün sonsuzluqdan, sonsuzluğun müalicə metodlarından və daha çox bugün biz sünni mayalamadan danışacağıq. Odur ki, mənim əzlərim kanalı dəyişməyir. Səhər saat 11 tamamda sizin səhət verilişinə baxa bilərsiniz. Təşəkkür edirəm, uğurlar arzulayıram sizə və bu arada təbii ki, qonaqlarıma da təşəkkür edirəm ki, dəvətimizi qəbul elədiniz, bugün studiyamıza gəldiniz və Kafe Park restoranının rəhbərliyinə böyük təşəkkür edirəm ki, bugün də Arzu xanım bizimlə bərabər oldu. Arzu xanım, əliniz qolunuz var olsun. İnşallah sizinlə hələ biz çox görüşəcəyik və sonda təbii ki, böyük məmnuniyyətlə üzərində gözəl əl işləməsi olan Poizy soyuducuları haqqında məlumat vermək istəyirəm tamaşaçılarımıza. Eviniz üçün soyuducu alarkən mütləq sakit və qənaətçil rejimdə işləyən Poizy soyuducularına üstünlük verin. İllər dalıcıların rəğbətini qazanmış Poizy soyuducuları rəngçaları və müxtəlifliyi ilə sözün həqiqi mənasında göz oxşuyur, gümüşü, zoğalı, ağ, qara, qızılı rəngli Poizy soyuducuları evinizin dizaynına çox asanlıqla uyğunlaşacaq və mətbəxinizə inanılmaz enerji və gözəllik bəxş eləyəcək. Həmçinin də qidalarınızın təzə tər qalması üçün sizə yardımcı olacaq fərqliliyi və ajurnallığı sevən xanımlarımız üçün həm görüşü, həm də yüksək funksionallığı özündə cəm edən pozisləri seçə bilərlər. Pozisin ən yüksək keyfiyyətlərindən biri odur ki, üzəri Swarovski qaşları ilə və gözəl əl işləri ilə bəzənmişdir. Hörmətli tamaşaçılarımız, pozisdən ekskluziv təklif var sizlər üçün. Pozisin peşəkar rəssamları sizin soyuducunuzun üzərində istədiyiniz rəsm əsərini çəkib sizə gözəl bir şəkildə təqdim edir. Bilələr odur ki, şimal soyuğunun əfsanəsini siz də öz evinizdə istifadə edin və evinizdə hiss edin və sonda saç düzümə və makyajıma görə Nigah Gözəlliyi salonunda çalışan rəssam, vizajist və stilist Aygünə böyük təşəkkürümü bildirirəm. Əlaqə nömrəsi 012 436 44 40. Bugün çox maraqlı bir mövzunu çək-çövür elədik. Beləcə, hörmətli tamaşaçılar, biz danışdıq ki, çörək itirən çörək tapmazmı, taparmı? Amma bir çox hallarda, çox qısaca istəyəcəm Tahir müəllim, o biz deyirik, əlimizin duzu yoxdur. Kim ki bizə nankörlük edir, amma görür, elə gözəl işlər də yağ kimi gedir, ruzusu da bol olur. Onun da bir məqamı gələcək. O, yəni Allah bilən məsləhətdir, o özü ondan həqsab eləyəcək. Siz narahat olmayın.
mən də belə Tahir müəllimlə şərikəm, o onun sözünə müvəqqətidir. Müvəqqəti ola bilər, yaxşı olsun, ancaq onun sonu... Sonu çox pis olur. Sonda sizdən çox gözəl bir musiqi alacaq biz, İlqar müəllim. Və hörmətli tamaşaçılar, sonda mən demək istəyirəm ki, əgər bir neymətin adına ki, təbii ki, biz çörək deyirik və deyirik ki, o müqəddəsdir. Deməli, həyatımızda müqəddəs nə varsa, torpağımız, anamız, vətənimiz hər birini qorumalıyıq. Necə deyərlər, çörək bozulurlar, sahib basılmaz vətən. Odur ki, çörəyinizi həmişə alnınızın üzərində saxlayın və duzunuz çörəyinizdə bol olsun. İnşallah biz sizinlə sabah yenidən görüşəcəyik. Yetər ki, nahardan əvvəli izləyəsiniz və bizi gözləyəsiniz. Təşəkkür edirəm. Gəl ömrümün gül çiçəyi, dəl ala gözlü Susma danış, qoy üzün gülsün Gəl ömrümün gül çiçəyi, dəl ala gözlü Susma danış, qoy üzün gülsün Bilmədin heç sənə nə oldu Etmə gülüm, sözlərim çoxdur Deyəcəydin sənsiz ömrümdə sevinc yoxdur Sən olmasan həyatım boşdur Deyəcəydin sənsiz ömrümdə sevinc yoxdur Sən olmasan həyatım boşdur Yenə qəlbimə yapışanır Sevgimin mənə küskün baxır Neyləyim insafsız dinləsin məni Kəsilsin İlahi bu yanış, qayıtsın sevgi qolu baxış Əlini ver, bitsin könlümün qəmi Əlini ver, bitsin könlümün qəmi Əlini ver